Son 25 ildə Azərbaycan iqtisadiyyatında ən böyük kiçilmə ötən il müşahidə edilib. Buna səbəb kimi isə pandemiyanın qlobal təsirləri və neft qiymətlərinin kəskin ucuzlaşması göstərilir. Bu da öz növbəsində büdcə gəlirlərinin proqnozlaşdırılandan 2 dəfə az, büdcə kəsirinin isə ümumi daxil məhsulunun 2,4%-nə bərabər olmasına gətirib çıxarıb. Bu fikirlər Milli Məclisin İqtisadi, Siyasət, Sənaye və Sahibkarlıq Komitəsində 2020-ci il dövlət büdcəsinin icrası haqqında qanun layihəsinin müzakirəsi zamanı səsləndirilib. 2020-ci ildə inkişaf etməkdə olan ölkələr üzrə investisiyaların azalması, neft və digər xammal məhsullar qiymətlərinin aşağı düşməsi, qlobal maliyyə bazarlarında qeyri-mənliyin artması nəticəsində ticarət göstəriciləri və iqtisadi artımın sürətində müşahidə azalma müşahidə olunmuş. Ümumən 2020-ci ildə dünya üzrə iqtisadi artım göstəricisi 2019-cu ilə müqayisədə 3,3% bənd azalmışdır. Yəni, bu qlobal göstəricidir. Lakin bir çox dövlətlərdə bu göstəricilər kifayət qədər aşağı, olduqca aşağıdır.